Lənkəranda məskunlaşan qaçqın və məcburi köçkün ailələri sevindirildi. Hər il olduğu kimi bu ildə Lənkəran rayon icra hakimiyyətinin təşəbbüsü və Respublika Auditorlar Palatasının dəstəyi ilə 15 iyun Milli Qurtuluş Günü ilə əlaqədar olaraq məcburi köçkün ailələrinə ərzaq məhsullarından ibarət bayram sovqatı paylanıldı. Yardım kampaniyasında Respublika Auditorlar Palatasının üzvü Vəli Rəhimov ilk öncə qaçqın və məcburi köçkünləri salamlayıb, onları Milli Qurtuluş Günü münasibəti ilə təbrik etdi. Doğma yurd yuvalarından didərgin düşmüş bu insanların problemlərinin ölkə rəhbərliyinin diqqət mərkəzində olduğunu, onlara dövlət tərəfindən daima qayğı göstərildiyini bildirdi. Ardınca isə 70 qaçqın və məcburi köçkün ailəsinə 30 manat məbləğində un, toyuq, qənd, düyü, bitki yağı, şəkər tozu, çay olmaqla bayram sovqatı verildi. Bizim məlumatımıza görə 70 baş ailə məcburi köçkün qaçqın yerləşir, 258 nəfər. Bu həcmdə bunu nəzərə alaraq biz çalışmışıq imkanımız daxilində onları sevindirə bilək. Bugünkü gəlişimiz də 15 iyun Azərbaycan xalqının Milli Qurtuluş gününə həsr olunmuşdur. O münasibətlə istərdik ki, bu bayram günündə də biz həmin Lənkəran şəhərində yerləşən, məskunlaşan qaçqın və köçkünləri imkanımız daxilində sevindirə bilək. Məcburi köçkünlər bayram münasibəti ilə onları unutmadığı üçün ölkə rəhbərliyinə və Lənkəran şəhər icra hakimiyyəti başçısına minnətdarlıqlarını bildirdilər. Biz böyük minnətdarıq ki, baş prezidentimizə sağ olsun ki, belə günlərdə bizi yaddan çıxartmır. İcra başçısının da sağ olsun ki, elə gəlişin bizə bildirdi ki, bizə köməkliyi elədi, bizə yardım verir. Əziyyət çəkib Bakıdan gələn nümayəndələrə də biz öz minnətdarlığımızı bildiririk. Prezidentə minnətdarlığımızı bildiririk. Hər bayramlarda bizi yadına saldığına görə çox sağ olsunlar. İcra başçımız sağ olsun. Bizi yada saldığına görə, süfrəmizi bəzədiyinə görə, o gün olsun torpaqlarımız qayıtsın, bu bayramları öz torpaqlarımızda qeyd edək. Paylanılan ərzaq məhsullarının dəyəri isə 2000-2500 manat civarında olub. Qeyd edək ki, artıq 10 ildən çoxdur ki, Respublika Auditorlar Palatası tərəfindən Lənkəranda məskunlaşmış qaçqın və məcburi köçkün ailələrinə ərzaq sovqatları paylanılır. Elnur Ələkbərov, Vüsal Yaqubov, Lənkəran.